Batman gecəni də çəkçi. Bizim düğünlərin ən yaxşı yüngül miniyimiz olsun. Buyurun, özünüzü təqdim edin. Mən Həsən Uğurov, İsmail şəhər sakini. Nə ilə bağlıdır probleminiz? Problemimiz valla bizim bu məhlədə, birinci yerdə bu məhlədən başlayaq. Mən bu artizanla bağlı, Yapon səfirliyi, Yapon dövləti adından 2010-cu ilin dekabrı, 2011-ci ilin yanvar aylarında burada artizan qazılar. Yəni bizim rayonun icra başçısının, mavinlərinin və bələdiyyənin göstərdiyi yerlə əlaqədar. Gəldilər burada artizan vurdular. Və o artizan haradasa bir iki ilə yaxın rayon mərkəzində parkların və fontanın işləməsinə xidmət göstərdi. Biz buna öz ehtirazımızı bildirdik ki, bu insanlar üçün, vətəndaşlar üçün vurulub və biz bundan istifadə eləyə bilmədik. Hansı ki, burada qantlar basmışdılar göstərmək üçün, amma heç biri işləmədi. Mirdamət Sadıqov biz rayona icra başçısı gələndən sonra yenə onlar töküldülər, gəldilər. Hamza Mavinlər, Rövşən Ağayev, şəhər icra nümayəndəsi Məhərrəm Məhmədov, Tamarxozun müdürü Vidadi Mamedov, Su İdarəsinin müdürü Ağasəf Əliyev, hamısı töküldü, gəldi buraya ki, bunu işləsinlər yenidən parkın rayon mərkəzini suvarmaq üçün. Bizlər isə öz ehtirazımızı bildirdik ki, bu rayon üçün deyil, bu vətəndaşlar üçün. Onlar da buradan ondan sonra çıxıb getdilər və onlar gedəndən bir müddət sonra Qamarxozun müdürü Vidadi Mamedov gəldi buranın motorun, artizanın motorun və 80 metrdə 50-lik turbanı. Çıxartdı, götdü, apardı. Mən dedim, Vidadi müəllim, siz bunu niyə aparırsınız? Dedi, bu işləmir daha, Mirdamət Sadıqovun göstərişi iləndir, bunu biz qoymuşuq, özümüz aparırıq. Mən ondan sonra getdim birinci mavin Rövşən Ağayevə, İctimaiyyətlə Əlaqədar Şöbəsinin müdürü Sevil Əhmədoviyyə, Şəhər icra nümayəndəsi Məhərrəm Əhmədova müraciət elədim ki, bu artizan qalıb burada, bu işlənilsin. Mirdamət müəllimə deyin, getdim bələdiyyənin sədrinə dedim. O da mənə dedi ki, icra başçısına deyərəm. Amma əfsuslar olsun ki, bugünə qədər bunlardan heç bir soraq yoxdur. Mən sonra Yapon səfirliyinə zəng elədim. Yapon səfirliyinə mənə dedilər ki, biz onu icra hakimiyyətinə təhvil vermişik, o problemlər icra hakimiyyətinin problemləridir. Əfsuslar olsun ki, yenə bugünə qədər nə baxan var, qapımızın ağırbazı zibilxana olub, bunu nə gəlib işdəkala salıb bizim istifadəmizə vermirlər, nə də bunu gəlib söküb aparan yoxdur. Yapon səfirliyi tərəfindən sökülmür. Ona görə də bizim ehtirazımızın birinci budur. İkinci bizim yol məsələmiz. Bu rayon pazarına, mərkəzi bazara gedən yoldur. Bu dəqiqə burayla siz gördünüz ki, at arabası ilə traktor gedirdi. Və bundan başqa da burayla getmək ümumiyyətlə mümkün deyil. Özdə şəhərin mərkəzidir. İcra hakimiyyətindən buranın arası 350-400 metrdir. Əfsuslar olsun ki, yolumuz bu vəziyyətdədir. Bu boyda evlərin bir dənə zibil atmağa yeri yoxdur. Hansı ki, hər ay düşüb cəmaatdan pul yığırlar. Bu şəhərdir, bu zibilxanalar tikilsin, qutular qoyulsun, zibillər götürülsün deyə görürsünüz ətrafları. Və bundan əlavə, yuxarı küsədə də bizim su problemimiz var. Təzə su xətləri çəkilib və çəkilməsinə baxmayaraq, deyə hamısı qalıq qatların ağzında turbalar, deyə göydə. Amma qoşulmayıb. Su problemimiz bugün var hamıda. 2 saat, 3 saat su verilir gündəlik. O su ilə də heç kəs, ümumiyyətlə qənaət bəxş deyil. Heç kəs heç nə eləyə bilmir. Və o kanalizasiya xəttidir ki, yuxarı küsənin kanalizasiya xətti. Qalıb yarım çıx, bir 15-20 ailədən yuxarıdır. Onlar üçün kanalizasiya xətti ümumiyyətlə çəkilməyib. Nə də onunla maraqlanan yoxdur. Sizin müraciətinizin, yəni konkret müraciət etməyiniz, istəyiniz nə idi? Bildirərdiniz, yəni məsələlərlə bağlı. Mən müraciət etməyim odur ki, mən bu şeylərlə dəfələrlə müraciət eləmişəm icra başçısına. Onlar hətta mən Yeni Azərbaycan Partiyasının üzvüyəm. Bu da mənim biletim. Amma əfsuslar olsun ki, Mirdamət Sədiqov və onun ətrafı mənə məktubla müraciət bildirirlər ki, siz Yeni Azərbaycan Partiyasının üzvü deyilsiniz. Mən onlara bildirdim ki, mən necə olur ki, siz hətta gör nə qədər öz yalan ideologiyalarınızı cəmaata yerdirsiniz ki, cənab Ulu Öndərimiz Heydər Əliyevin imzası ilə məndə olan yap biletini siz saxta adlandırırsınız. Mən müxalifətçi deyiləm. Mən bu günlərim Azərbaycan vətəndaşı və öz rayonumu, öz vətənimi, öz torpağımı istəyən bir adamım. Mən istəyirəm ki, o Qəbələdə olan abadlıqdan, Bakıda olan abadlıqdan mənim rayonumda da olsun. Mən də asfaltda gəzim, mənim də kommunal xidmətlərim yaxşı olsun. Mənə də bugün rayonda münasibətlər, insanlarıma münasibətlər yaxşı olsun.
Amma əfsuslar olsun ki, bu olmur. Ancaq yercibazlıq, qohumbazlıq, nə bilim, yalan məlumatlar. Siz, sizə qarşı bu aqressiyanın kökündə sizcə nə dayanır? Bizə, mənə qarşı aqressiyanın kökündə bu günləri mənim onlara olduğu kimi çırpaqlığı ilə elədiyi bədəməlləri deməyim. Yəni fikirləri onların səhv hərəkətlərini dediyinizə görə sizə qarşı. Əlbəttə qəbul eləməzlər ki, mən deyirəm ki, bu gün rayonun sosial inkişafı üçün ayrılmış vəsaitlər düz istiqamətində xərclənilmir. Və bunu mən Maliyyə Nazirliyi gəlib yoxlayıb və sübut olunub. İcra başçısı mənə məktubla müraciət edir ki, sizin yazdığınız ərzədə dediklərinizin heç biri öz təsdiqini tapmadı. Amma əfsuslar olsun ki, Maliyyə Nazirliyinin idarə rəisi mənə məktub göndərir ki, sizin yazdığınız məktubla əlaqədar biz de rayonda yoxlama keçirdik və orada küllü miqdarda yeyintilər aşkarlandı, maddi məsul şəxslər tərəfindən dövlət büdcəsinə qaytarıldı. Bəs bu niyə korrupsiya idarəsinə verilmədi? O özü də çox müəmmalıdır. Və onlar da çox şeyin üstün aşmamış gediblər. Bu şeylər var. Bu indi mən çox arzu edirəm ki, bu verilişi biz silsilə şəklində eləyək və rayonda olan olan şeylər lap yaxşı olmalıdır. Bu günləri bir küsənin təmiri üçün ayrılmış pulla 10 küsə təmir olunub, 9 küsəyə ayrılmış pul mənimsənilirsə, bu iş görmək deyil axı. Sonra da bugün işlər onsuz da görülməlidir. Bugünkü məmurun borcu vəzifədə otduğu müddətdə dövlətin verdiyi tapşırıqları yerinə yetirməkdir. İnsanları aldatmaq, onları əzmək, onların hüquqlarını tapdalamaq deyil. Mən çox arzu eləyərdim ki, mən özdə bu o biri kanallara, yəni yerli kanallarımıza ərzi ilə də qaynar xətlərinə müraciət eləmişəm. Heç bir cavab alamamışam. Ona görə ki, bunlar heç hamısı götürəndə dövlətə qərəzlidirlər. Bir növ qərəzlidirlər. Mən istəyirəm bugün prezidentimizə kömək eləyim. Mən istəyirəm bugünlərin dövlətçiliyimizə kömək eləyim. Və bu işlərin qarşısı alınıb həqiqi mənada insanlara düzgün xidmət olunsun. Ölkə başçımız, dövlətli prezidentimiz keçmiş müşavirələrin birində özün Azərbaycan xalqının bir nömrəli xidmətçisi adlandırır. Amma yerdə ağalar hələ də ağalıq yerdə icralar, icra başçıları, məmurlar hələ də ağalıq iddialarındadırlar. Hələ də bəylik iddialarındadırlar. Hələ də insanlara röyət gözü ilə baxırlar. Hacığa kimi belə olmalıdır. Mən də istəyirəm ki, qonşu dövlətlər kimi, qonşu sivil dünya kimi, biz də sivil yaşayaq. Əfsuslar olsun ki, bunları deyəndə olursan pis adam. Olursan barmaqla göstəriləsə adam. Bu adam pis adamdır. Mən pis olub nə istəyirəm? Mən özüm üçün heç nə istəmirəm. Mən ancaq deyirəm ki, niyə bizim üçün olmur bu şeylər? Mən indi çox arzu eləyərdim ki, bizim saat bu verilişi, bu İsmail haqqında verilişlər silsilə şəkilində eləsin. Biz rayonumuzda olunan və olunmayan yaxşı işləri, pis işləri müqayisəli şəkildə dövlətimizə, dövlətimizin başçısına, cəmiyyətə, ictimaiyyətə çatdıraq ki, qoy bilsinlər nədir. Bizim bugün 10 ildən yuxarıda xəstəxanamız yox idi. Dəfələrlə deyilməsinə baxmayaraq, indi alayarımçıq bir xəstəxana istifadəyə veriblər. Amma ona baxmayaraq, yenə də bizlər Qəbəliyə, Şamaxıya, Bakıya, İrana, ora-bura üst tuturuq. Ona görə ki, orada xidmət hələ də yerində deyil.